Muğənnin Vəfa Şərifova butik işlətdiyi zamanlar müğənnilərin geyimləri götürüb geri qaytarmamasından cəliyə gələnib. Müğənnin bu barədə MTV-də yayımlanan tarixın bir günü verilişində danışıb. 6-7 il əvvəl butik açdım. Müğənnilər paltarı götürüb qaytarıb gətirmirdilər. Tanınan, tanınmayan hamsı müğənnici gəlsə yox demirdim, paltar verirdim. Çünki mən də o çətinliyi yaşamışam. O vaxt gedirdim butiklərə paltar istəyirdim, almağa imkanım olmurdu istəyirdim geyim vermirdilər ona görə də tapşırılmışdım ki kim gəlsə müğənniyim desə yox deməyim